Gəncədə icbari tibbi sığorta ilə bağlı maarifləndirici tədbir keçirilib. Tədbir Gəncə Şəhər İcra Hakimiyyətinin təşkilatçılığı və İcbari Tibbi Sığorta üzrə Dövlət Agentliyinin təşəbbüsü ilə reallaşıb. Görüşdə şəhər ictimaiyyətinin müxtəlif təbəqələrindən olan nümayəndələr iştirak ediblər. Agentliyin məsul şəxsləri icbari tibbi sığortanın tətbiqi mahiyyəti barədə geniş məlumat veriblər. Həmçinin proseslə bağlı iştirakçıları maraqlandıran suallar cavablandırılıb, sığorta etdirənin hansı hüquq və vəzifələrə malik olması haqqında zəruri informasiyalar diqqətə çatdırılıb. İcbari tibbi sığortanın keçiriləcəyi mərhələli tətbiq Gəncə şəhəri üzrə 2020-ci ilin 2-ci rübünü əhatə edəcək. Tədbirlər də artıq bir neçə rayonda Gəncəyə qədər bu tədbirlər keçirilibdir. Tovuzda, Qazaxda, Gədəbəydə, Sabah Daşkəsəndə nəzərdə tutulubdur. Yəni bu regionda yaxın bu həftə ərzində silsilə tədbirlər, maarifləndirmə ilə bağlı silsilə tədbirlər keçiriləcəkdir.